27 yaşında ki futbolçulardan ibarət Azərbaycan millisinin sabiq üzvü Pakverdi Yusifovun bir müddət əvvəl şəxsi Facebook hesabında qanuni oğru Nadir Səlifovla birgə çəkdirdiyi şəklin paylaşması maraqla qarşılanıb. Yenicə qaz adı çəkilən şəxslə bağlı bir sıra maraqlı məlumatlar əldə edib. Məsələ burasındadır ki, Pakverdinin lotu qolu ilə şəkil çəkdirməsi heç də təsadüfü deyil. Onun özü də kriminal aləmin nümayəndəsi hesab olunur. Lotu qoluya yaxınlığı ilə bilinən Yusifov qanuni oğrunun bratvasıdır. Pakverdi isə bu aləmdə Malış Dnepr ləqəbi ilə tanınır. Görəsən, millimizin sabiq futbolçusu kriminal aləmə necə üzv olub? Əzəldən onda belə bir maraq var idimi? Bu sualı aydınlıq gətirmək üçün həmin dönəm Yamada Pakverdi Yusifovun baş məşqçisi olmuş Adil Şükürovla əlaqə saxlanılıb. O saytda açıqlamasında bunları deyib. O uşaq əli şeylərdən uzaq idi. Ola bilər ki, indi ətrafı dəyişib. Pakverdi əvvəllər Neftçidə oynayıb, daha sonra Bakıya keçmişdi. Sakit, kollektivə uyğunlaşan biri idi. Vurub dağıtmağa meyilli olduğunu da görməmişəm. Danışdırsan danışardı, danışdırmayanda da dinməzdir. Statın sonu.